əməkdar artist Ünzalə Ağayeva və şovmen Murad Dadaşov bir arada. Məşhurların bir arada olması isə özəldir. Onlar Bakıda ilk dəfə olaraq dünyaca məşhur Zümrüd şəhərinə qayıdış çizgi filmini Azərbaycan dilində dublaj edəcəklər. Mən ümumiyyətlə sevinirəm və həm Muradın adından, həm öz adımdan deyə bilərəm ki, burdan da fəxr ediləsi bir şeydir ki, Azərbaycan dilində gözəl bir, yeni bir layihə təqdim olunacaq. Uşaqların sevdiyi çizgi filmi öz dilində səslənəcək. Dünya miqyaslı bir premier olacaq və dünya miqyaslı bir cizgi filmidir. Bütün dünyanın məşhur ölkələrinin hamısında, iri ölkələrin hamısında çıxacaq. İkimiz də fəxr edirik ki, bu həqiqətən ilk dəfədir ki, böyük ekranda Azərbaycan dilində çıxacaq bir işdə pioner olaraq, dublyajçılar olaraq biz iştirak edəcəyik. Bu böyük bir işdir. Thank you both for coming. Emerald City needs all the heart and courage it can get right now. You can count on us. Scarecrow to Dorothy. Come in, Dorothy. Come back to the world of a timeless classic. Hi, kiddo. An evil jester is threatening us, and you are the only one who can. Bir deyin görək. Təklif gələrkən cavab üzərində çoxmu düşündünüz? Öncə mənim üçün bu xəbər gözəl xəbər idi, amma məni düşündürən özüm idim. Yəni ki, mən buna hazırammı? Mən buna hazırammı? Və dedim ki, niyə də olmasın? Ən azı bu ilk addımdır, eksperimentdir. Var gücümü sərf eləyəcəm ki, çox da uğursuz bir şey olmasın, keyfiyyətsiz bir şey olmasın. Burada bir vacib məsələ var. Mən əminəm ki, bizim işimizin ən yüksək göstəricisi o olacaq ki, biz obrazları nəinki mənimsəyək, biz obrazları körləməyək. Əlbəttə müəyyən dərəcədə çətindir, amma Tüzar hamı olan yerdə, mən olan yerdə ikimiz də cəsarətlə bu işi yüksək səviyyədə həyata keçirəcəyik. İnşallah, əl-ələ verib. Hope has yet to arrive. Mənim balaca oğlum var, lap balaca oğlum, mənim balacası. O, Rusça biraz pis bilir, Azərbaycanca rahat eşidir. Həmişə biz gedəndə cizgi filmlərində böyük qardaşlar tərcümə edirlər də müəyyəndə Rusça gedir. Amma mən əminəm ki, bu dəfə ilk dəfə elə bir rahat imkan olacaq və atası da, atasının yaxın dostu, əziz bacısı da bu işdə iştirak edəcək. Ona görə də əminəm ki, qısa müddət ərzində bizim işimizin nəticəsini tamaşaçılar qəbul edəcəksə, sevinəcəksə, biz ondan çox sevinəcəyik. Bəli, bunu ilk dəfə olaraq Azərbaycanda Tünzalə və Murad edəcək. Hər bir işlərinin öhdəsindən peşəkarcasına gələn yerli məşhurlar. İnanırıq ki, bu layihəni də uğurla yerinə yetirəcəklər.